atalım göylerinde uçum ben. Bah bah. Laçın dəhlizində xidmətlərini davam etdirən Azərbaycan əsgərləri Laçının mahnısını ifa etdikləri görüntüləri yaxınları ilə bölüşüblər. Yağış olub düzlərinə çilənəm. Cəsara Nihat. Yaxıb yandıranım Laçınım mənim. Qartal olub göylərində uçum mən. Bulaq olub torpağında sürünəm. Yağış olub düzlərinə çilənəm. Yaxıb yandıranım Laçınım mənim. Laçınım, Laçınım, Laçınım mənim. Əla uşaqlar. Laçınım, Laçınım mənim. Laçınım, Laçınım, Laçınım mənim. Laçınım, Laçınım, Laçınım mənim. Eşq olsun Azərbaycan ordusuna. Bəli, bəli, eşq olsun. Buradan Laçın dəhlizindən bütün Laçınlara, asobu, ümumi Azərbaycana salam olsun. Salam olsun.